Azərbaycan dəmir yollarının sərnişinləri artıq Abşeron dairəvi dəmir yolu xəttinin 14 stansiyasında istənilən bank tərəfindən buraxılan təmassız ödəniş kartları ilə gediş haqqını ödəyə bilərlər. Artıq Bakı və Sumqayıt şəhərləri arasında ən sürətli sərnişin daşımalarını təmin edən və sərnişinlərin geniş istifadə etdikləri Abşeron dairəvi dəmir yolunun bütün stansiyalarında ölkənin istənilən bank tərəfindən buraxılan kartların sahibləri üçün təmassız ödəniş etmək mümkündür. Bu da bizim həm dəmir yolu olaraq bizdə burada sərnişin yükümüzü azaldır, yəni bilavasitə belədəki növbəyə doyan duran insanların sayını azaltmış olur. Digər tərəfdən vətəndaşın səniçinlərinin özləri üçün də daha yaxşıdır. Ona görə ki gəlib o da əziyyət çəkib növbəyə durmaq və ya hətta kart almaq və ya hətta bilet almaq məcburiyyətində deyil. Yəni həmin sistem artıq ə, belə deyək, çox funksionallı bir sistem olur. Bu yenilik təmassız ödənişlərin müştərilər arasında daha da böyük rəğbət qazanmasına səbəb olacaq. Son bir il ərzində Azərbaycan Beynəlxalq Bankının buraxdığı kartlar vasitəsilə edilən təmassız ödənişlərin sayı 10 dəfədən çox artıb. Belə layihələrin tətbiqi təmasssız ödəniş tendensiyasını gücləndirir. Təmasssız ödəniş üsulları müştərilərin rahatlığını təmin etməklə yanaşı, onların vaxtına da xeyli qənaət edəcək.